Ha, bəs xala. Hə. Özünü təqdim elə. Ağdamın Savahlı kənd gəlisindənəm mən. Hə. Oradan 93-də qaçmışıq. Hə. Gəlib bir 2 ay güncə postunda qalmışıq. 2 aydan toza çıxıb gəlmişik Yevlağa. İndi məni öz o oldakı ermənilərlə qaytarsanız, Urus dövləti çıxsa əgər, onlar çıxıb öz yerinə getsə, o Ağdam zonasındakı ermənilərə qaytarsanız, mən gedərəm yerimə, yurduma. Ata-baba torpaqlar. Ata-baba torpaq. Torpaqlar. İndi siz amma əvvəl dinç yanaşı yaşayıbdı ermənilərlə Azərbaycan. Demək burada aranı vuranlar oldu da. Hə, aranı vurdular da. Hə, aranı vurdular. Siz özünüz indi hal-hazırda o kənd işğal altında. Kənddə. Torpaqların işğal altındadır. Dədə-baba qəbirstanlıqları qalıb. İndi arzun nədir? Nə? Arzum odur ki, məni qaytar öz torpağıma. Erməni ilə, oranın ermənisi ilə mən qaytaram öz torpağıma. Hə, demək aranı qarışdıran əsas ruslar olub. Ruslar olub, ruslu da qaytar öz yerinə, məni qaytar. Öz torpağımı, öz vətənimə. Hə, çox. Bəs, bax, bu problemlər indiki vəziyyətdə yaşayışın nə tərdi? Pisdir. Hə. Yaşayışın nə olacaq? Pis. Nə qədər pensiya alırsan? 160 manat. Mən orada çox işləmişəm, Yox, orada düz 30 il kənddə işləmişəm, 3 ildə Gülcə yerində işləmişəm. Onunla bana verdiyi pul budur. İndi həyata baxacaq, orada toyuq cücə zadı biraz elə belə. 5 dənə cücə toyuğum var. Allah kömək olsun. Allah canımı saxlasın, başına dönüm, xoş gəlmişsən, belə sana mənim canım qurban. Çox sağ ol.